İnsanlara çevriləndə siz nə başa düşürsünüz? Normal teatr. Quliyev Rövşən paralel teatrın bədii rəhbəri, aktyoru və ssenaristi. Panelçilər təqdimləsinizin. Mən Aliyə Qasımova, bədii rəhbər Rövşən Quliyevin aktrisası, paralel teatrın aktrisası, incəsənət xadimiyəm. Buyur. Zeytun, Zeynul, Davud, Jatonlu, hər şey. Mistralın qurucusu. Mistralı quranda mən fikirləşdim ki, nə qurum. Sonra performanslara başladım. Gördüm performansa nə deyilən şeydir. Çünki tamaşa uzun müddətli idi, biraz uzun söhbətlər, adamlar lazımdır, kollektiv lazımdır. Mən də asosial adam olduğumdan çox kollektivə uyğunlaşmamışam deyə Mistral'la tək daha rahat gəldi. Baxdım ki, tək nə edə bilərəm performansda. Performansda nə eləmək lazımdır? Stil. Çünki hamının elədiyi şeyi sən təqlid eləsən, özünü hesab ola bilmirsən. Yəni kiminsə sənin davamçısı və ya da çox şey olasın. Mən də stil olaraq qan çıxartmağı seçdim ki, hər performansa qan çıxartmaq lazımdır. Bir damcı da olsa qan bütün söhbəti həll edə bilər. Teatrda əsas çatmaq istədiyimiz nöqtə deyə bilmərəm, çünki məncə incəsənətdə hansısa bir nöqtə yoxdur. Bu işin hansısa bir zirvəsi yoxdur. Ümumən Gəncədə teatr var, amma maraq yoxdur. Var, amma maraq yoxdur, belə deyək. Yoxdur deyə bilmərik. Başqa stillərdə, başqa fikirli insanlar var. Biz tam yeni fikirdə, yəni yeni stildə gəlmişik Gəncəyə. Bizim stilimiz heç nədir. Fəlsəfi olaraq yaraşdıq. Buyurun. Ümumi olaraq deyirik ki, məsəl üçün dildə heç nə olmaq deyil. Yəni o bizim şüar kimi səsləndirməsək də yaxşı olar. Nə baxımdan? Zaten məsəl üçün komanda yığasıyıq, məşqlər keçirik, nə edirik? Orada hər birində normaldır ki, əvvəlcə ilk öncə heç kim olmağı öyrədirik. Ondan əvvəl insan özünü tanıyır. Əvvəlcə əlbəttə ki, özünü tanıyasın, özünü tapasan ki, daha sonra heç kim olasan, heç kim olduqdan sonra hər şey olmağı bacara biləsən. 2 həftədir 2 yeni üzümüz var. Bir aktrisa, bir aktyor kimi seçdiyimiz. Seçimlərimizi casting üzərindən edə bilmirik. Çünki casting layihə kimi olmalıdır məncə. Çünki casting etdin, seçsin, o adam gəldi və sən seçsin. Ona nə verəcəksən, onu deməlisən. Bizim hal-hazırda maddi baxımdan verə biləcək hansısa bir böyük bir planımız yoxdur. Ümumi olaraq ideyalarımız, planlarımız əlbəttə beynimizdə daşır. Amma heç bir xeyri yoxdur, çünki həmin maddiyyat əlimizdə yoxdur. Teatr tam olaraq ifadə edə bildiyimizi düşünmürəm mən, çünki hansısa bir Gəncə elə bir regiondur ki, burada özünü ifadə biraz çətindir. Yəni insanlar başa düşmür cümləsini qurmaq istəmirəm, çünki mən o cümləyə düzgün baxmıram. Çünki hər insana izah etməyin bir yolu mütləq var. Yəni biz də bu işə əl atmışıqsa, o yolu biz özümüz tapmalıyıq. Yəni biz gözləməməliyik ki, onlar özləri bizə gəlsin. Çünki gəlmirlər bizim necə. İnsanlar başa düşməyəndə düzgün fikirdir. Niyə? Çünki mən hər insana başa salmaq məcburiyyətindəyəm. Çünki mənim bir öz stilim var, o stilimi göstərirəm. O stili başa düşməyən çoxdursa, mən deməliyəm ki, məni başa düşən yox. Yox da, indi yəni məsələn sən elə deyirsən, amma insanlar səni başa düşmək məcburiyyətində də deyil. Demirəm ki, mən heç bir məcburiyyətdən danışmıram. Nə məcburam, nə də ki, onlara məcbur. Prosta ümumi götürəndə hə, insanlar mənə başa düşmür. Çünki stilim belədir. İnsanlara çevriləndə siz nə başa düşürsünüz? Normal teatr yoxdur. Dönərdən baxın. Castingdə bu lazım olduğu üçün biz nə etmişik? Bunu çarə tapmalıyıq ki, pulsuz necə insanları özümüzə cəlb edib oradan seçə bilərik. İncəsənətlə bağlı yeni bir ideya, fikir irəli sürmüşük. O fikir ki, biz incəsənət gənclərdə deyim daha çox. Çünki ümumi deyim, çünki daha çox gənclər istəyirik. Onları dəvət edirik iclaslarımıza, şəhər daxili iclaslar ya da bölgə daxili iclaslar keçiririk və həmin iclaslara qatılan gənclərdən enerjisi yüksək olanları öz komandamıza sonradan tək-tək dəvət edirik. Bizim hal-hazırda bir aktrisa və dediyim kimi bir aktyorumuz yetişməyə başlayır. Deyirsən, empatılıq yoxdur. Əsas incəsənət deyil də bir şey yoxdur da. Çünki incəsənət özü həqiqətən də incəsənətdir və hər insanın ona baxış tərzi də fərqlidir. Onun daxilində hiss etdiyi və ətrafına çatdırdığı da fərqlidir. Teatr stilimiz budursa da, orada halbuki fərqli stillər var. Çünki hər şey olmağı bacarmağa çalışırıq. Artıq orada stil
çalışırıq ki, stili öyrənək, onu təqdim edək. Bizim paralel teatrda belədir ki, bir stil üzərində işləmək deyil, fərqli stilləri canlandırmaqdır. Ki, məsələn, baxırsan bir aktyor var, bu sırf bu tamaşa üzərində, yəni bu oynadığı rola görə tanınır da. Məsələn, başqa rola gedəndə deyirsən ki, bu bacarmır da, görürsən ki, bu adam o adam deyil. Məsələn, ya mənfini çox gözəl aparır, müsbətə keçəndə alınmır, ya müsbəti çox gözəl aparır, mənfiyə keçəndə alınmır. Yəni həmin adamlar, həmin aktyor və aktrisalar da bizim əksər olaraq beynimizdə həmin obraz olaraq qalırlar. Yəni mən məsələn əksər aktyor və aktrisalar, yəni obrazlarına görə yadımda saxlayıram. Hissiyətin dramatik olduğunu deyir. Ki, ağlayanmışsın. Yəni bu o baxımdan baxıram. Yəni ona görə də canlandırmağa çalışırıq ki, məsələn, ona görə fərqli insanlar yığmağa çalışırıq, fərqli gənclər çıxartmağa çalışırıq ki, hər birinin içində özünə məxsus olan bir şey var. Düşünürəm ki, bir məsələ var ki, o bizim həm üstünlüyümüzdür, həm də ki, bizim biraz geridən başlamağımızdır ki, bizim hər birimiz teatrla əlaqəsi olmayan insanlarıyıq. Məsələn, mən tibb üzrə gedirəm. Tibb bacısı. Müalicə işini oxuyuram. Hal-hazırda 2-ci ixtisasımdayım. Gəncə Dövlətin biologiyasını oxuyuram. Qutarandan sonra magistrdə davam eləmək istəyirəm. Amma hazırda teatrdayım. Paralel olaraq gedirəm. Həm oradan, həm buradan. Bizim başlamaq, yəni bu işlə heç bir əlaqəmiz yox idi əvvəlcə. Həvəsimiz var idi, əlbəttə həvəsimiz var idi ki, kasting. Məndə yox idi. Həvəsim olsun. Sən kastinglərə ona görə qoşulmamışdın da. Çünki mən başrol idim. Hə. Məsələn, biz hər birimiz belə başladıq. Ki, yəni bizim heç bir anlayışımız yox idi, heç bir beynimizdə hansısa bir formalaşma, çərçivə yox idi. Yəni kimsə bizə deməmişdi ki, izah eləməmişdi teatr. Bizim teatr anlayışımız o idi ki, məktəb vaxtı heç nə bileti gətirdilər, satırdılar. Biraz geriyə getsin. Allah bilir. Getməyəndə qalib qoyurdular falan. Bizim teatr anlayışımız belə olduğu üçün biz teatra qarşı hansısa bir mənfi və yaxud tam belə mənfi ya da müsbət hansısa bir onun haqqında maraqlanmaq məcburiyyətindəmi ya hansısa bir həvəsində olmamış heç vaxt. Çünki bizdə o həvəs heç vaxt yaranmır. Heç kim yaratmayıb ki, biz teatrı sevək. Neçə vaxtdır benimlə fırlanır, gəncəni gəzirəm, fırlanıram, baxıram uşaqlara, böyüklərə, insanların bir-birinə davranışına, küçədəki mədəniyyətə, yerə tökülən zibillərə qədər fikir verirəm ki, mən harda doğulmuşam, harda yaşayıram, nə edirəm burada. Belə bir performans daha doğrusu yarım tamaşa vermək istəyirəm ki, doğulduğum yer. İdeyasının müəyyən qədərini fikirləşmişdim fərdi olaraq, amma davamı gəlmədi. Çünki söhbət eləməyə adamım yoxdur. Alice'lə də söhbət edirəm, amma geri dönüş alına bilmirəm. Mən də nə edirəm? Ətrafa fikir verirəm, hekayələrə baxıram, öz hekayələrimə baxıram, insanların hekayələrinə baxıram. Mən oradan tapdım. Əşyalar kimi, daşlar kimi, nə bilim, tapdığım digər əşyalar kimi, hamısını gedirəm, yəni gözləmirəm ki, özü gəlsin və ya nəsə. Gedirəm direkt yerindən tapıram. Mən gəzirəm, getmədiyim yollardan gedirəm, tanımadığım danışıram, hərəsindən bir hekayə eşidirəm, o hekayələr gəlir axırda nəhayətə dönüşür. Dekabrın fiziki qüsurlar günüdür və bir fiziki qüsurlu dostumuz var, Ayxan. O uşağın gözləri danışır. Ona görə istəyirəm Gözümlə Danış adlı bir tamaşa qoyum, yeni bir tamaşa. Gələn həftədən məşqlərə başlayırıq, hansı ki o iki yeni üzümüzü də həmin tamaşaya qatmaq istəyirik. Həm onlar üçün həvəsləndirici olsun, həm də... Sərbəst iş yazırdım, gecə saat 4-dür, 5-dür, bilmirəm. Yazdım, qutardım, yuxum gəlmədi. Dedim, niyə? Açdım Tom Zeri. Bu səfər fərqli baxmağa çalışdım. Necə fərqli baxdım? Yəni bir anlıq fikirləşdim ki, bunu necə çəkə bilərlər ki, aydın yəni bu ikisi də iki heyvanın, yəni orada vizual olaraq görünüşləri, hərəkətləri, toxunuşları, hissləri o qədər canlıdır ki, halbuki onlar danışmırlar da. Məsələn, bir-iki seriallarında onlar danışırlar, sözdən istifadə edirlər, amma ümumi olaraq danışmırlar. Yəni o hərəkətləri, bədən dilini o qədər gözəl ötürürlər ki, mən istəyirəm ki, o mənə nə çatdırır. Biri gəlir, baxır, sual verir. Görəm bunlar mənə nə çatdırmaq istəyir. O birisi sual verir, mən burada nə hiss elədim? O birisi sual verir, nə gözəl idi, bu artıq bu zövqündən danışır da. Yəni mən insanlara bu baxımdan baxıram və orada, yəni nətər deyim, sonradan tamaşaçıları analiz edəndə, yəni tək fikirləşdiyim odur. Birinci və ikinci kateqoriyanı qoyuram qırağa, niyə? Çünki nağdan komisiyaya qaçmıram. Aydın məsələ. Üçüncü kateqoriyanı da bölürəm, görəm hansı-hansından idi və növbəti dəfə hansı gələr, niyə gəlir? Və məsələn, mən incəsənətdə oxumağı yəni istəmirlər də, yəni açıq deyim, valideynlərim istəmir. Və yəni bilirəm ki, mən istədiyim nöqtəyə çatası olsam, uğur qazanası olsam, bilirəm ki, onlar məni qəbul edəcəklər. Amma mən tarix oxuyanda döyüşlər gözümün beynində.
ədəbiyyat oxuyuram, oturmuşam, şairin biri burada, biri burada, biri burada. Öndə orada qulaq asıram. Yəni mən o cür baxmışam, o cür algılamışam. Azərbaycan dili oxuyuram, hər hansı bir səhnədəyəm, natiqlik üzrə danışıram. Yəni elə oxuyurdum, elə qavrayırdım. 3-cü qrupa ona görə hazırlaşdım. Sadəcə balım çatmadı, 5 balım çatmadı. Sonradan Naxçıvan Dillər Universiteti ingilis dili müəllimi. Onu da ata qoymadı ki, milli mentalitet, buradan mən qızı ora nə tərk göndərim. Sonra Obşam, getdik 5-ci qrupa da həm vaxt iş vermişdim. Tibb. Evdəkilərin gözünə bir işıq gəldi. Mamam zaten özü baytar olmaq istəyirdi. Yəni o sahəyə marağı var. İstəyirdi ki, mən də tibb işçisi olum. Tibbə də marağım niyədir? Çünki çox qəribə səslənəcək, amma mən tibbə, o biologiyadır, fizikadır, ona mən o tibb elmi deyə baxmıram. İncəsənət də mən onun bir yönünü görürəm. Mən ayrıca biz müəllimə biz baxırıq da, məsələn, mikroskopda bitkilər var, baxırıq. Baxırsan bir aləmdir, bir dünyadır, şəkillərini çəkirəm, onlardan kolleksiya yığıram ki, mən bunu incəsənətdə necə istifadə edə bilərəm. Sadəcə bağlanlarda da məsələ problem hansı işlə məşğul olduğun olmasa da, o işin gətirmədiyi çox vacib bir məsələdir ki, yəni məşğul olsan var. Nə qazanırsan? Yəni sual yaranır. Deyə bilmirsən ki, hörmət yox, mənəvi hansısa bir qazanc qazandığını... kişisən, ged adam kimi işlədir. Mamam ilk vaxtlar mənə problem edirdi əl işlərim ki, əl işlərindən başım var ki, adam kimi iş tap özünə. Yəni, əzdaçı ol məsələsi, öz ixtisasını işlə. Mən də bir dəfə oldu ki, işim qəşəng getdi, pul qazandım, mamadan biraz borc almışdım. Apardım borcunu tap qaytardım, özə qısa müddətdir. Mamam da çox qəşəng, başladı pulu saymağa. Getdi vaxt keçdikcə, sonra gördüm, biraz performansa vaxtlardım, öz işimin başını biraz bıraxdım. Mamam deyir ki, abala teatrın başını bıraxdı, işindən məşğul oldu. Bu gəlib apardım. Sonra oldu ki, performansla məşğul oldum, tap oradan da pul gəldi. Dedim, bax mama, gəl pul, performansdan pul qazanmışam. Mamam baxdı beləsinə, yaxşı, gələcəkdi. Müəyyən müddətdən sonra canım mənə nə demədi ki, adam kimi işlə məşğul, nə demədi performansın başında. Bir deyir ki, abala özünü çox yorma, əsəbləşmə, sakitləş, yaxşı olacaq, belə. Bir dəfə gənclik performansı qurmaq istəyim, gəlin olma lazımdır mənə. Anamla evdə durmuşum, mamama deyirəm ki, mənə gəlin olma lazımdır, haradan tapa bilərəm. Dedim, mənim gəlinlik onu durur da. Görüm ödələrsən, mən olar o. Qəsdən sual verdim ki, görüm nə rəqsə verirəm. Deyirəm, nə olmuş? Dedim, heç haradadır? Deyir, kənddə. Kənddən gətirdim gəlin onu. Atam evdə, anam, bir də xalamın nəvəsi qızdı, kənddən gəlib, qapalı dişində falan, o da orada. Hamın içində qəsdən çıxartdım ortalığa atamzadın yanından, gəlin donumda, geyindim əlimə, görəm olurum mu? Gördüm dədəm nəfsiz baxır, qohum qızdakı böyle qəribə baxır ki, bu neydir? Onunla gəlib mənə kömək edir ki, düzəltsin gəlin donumda, görəm əlimə olurum. Yəni, çox ana istəyərdi ki, öz qızını gəlin donumda görsən, mən məni gördüm o gəlin donumda. Mən vağzalıyla çıxdım gəlin donumda, əlimdə başım aşağı. Performans vaxtı. Anamı açıq çox görə bilmirdim, amma hiss edirdim ki, anam baxır, diqqətim öndədir. Yəni, arada telefonda çıxarıb videomuzu adı çəkirdik ki, WhatsApp stans qoysun. Belə baxdı, performans qutarandan sonra hətta anam gördü o şeyi ki, bir situasiya yarandı ki, bizim tanışımız var, oğlan. Performans qutardı, tamaşaçılara salamlayanda qaqaş ağlaya-ağlaya üstümə gəldi, mən qızaqladı, təbrik elədi ki, yəni, çox əjdaha iş görürsən falan. Anama baxdım ki, anam belə vaxtı nəsə hiss elədi ki, yaxşı bir şey olub da. Sonra festival çərçivəsində eləmişdik bunun deyə, növbəti səfər bunu mən dedim, mənə dedilər ki, rayonda eləmək istəyirdik. Mən də dedim, o qəşəng, dava getdik bizim kəndə. Nənəmin, dayımın, mənim bütün qohumlarımın demək olar ki, 80% Şəmkir rayon Qapanlı kəndində yaşayır. Dava getdik ora. Məşanlarda dayımcının evini seçdik. Getdik ora, qohum-əqrəbada müəyyən adamlar, kəndin uşaqları, xanımlar falan gəldi. Yenə bu iş başlayanda anama zəng elədim ki, anama belə performansı biz Şəmkirdə göstərmək istəyirik. Anam qarşı çıxacaq, nənənin babanın yanındasın, gəlin də ömrəcəklərsən, bütün kənd səndən danışacaq. Yəni, amma danışsın da, mənə kəndin danışmağa çox da vacib deyil. Danışacaq var, amma yaxşı yerində danışacaq var, əmin. Anam dedi ki, gördü ki, düz deyiləm, anam. Okey. Anama dedim, sən mən menezerim olursan. Kəndlə danışdı, yeri ayarladı, ışıqlar keçmişdi, motor ayarladı, kolonka falan ayarladı, cəmaatın yığılmasını, otuzdurulmasını, çay söhbətləri, yəni bütün hər şeyi təşkil elədi tək adam. Kənddə hər şeyimi təşkil elədi, biz getdik ora sadəcə rekvizitlərlə, bir də festivalın adamları kiminsə, onlar biz özümüz getdik orada, qurduq, oynadıq, çıxıb gəldik.
Orada oynayandan sonra fikir verdim ki, anam orada kəndin qonşuları vardı, öz yaşında, həm yaşları xanımlar. Mənim yanımda söhbət edirdim. Onlarla söhbət edirdi ki, Zeytun bax burada falan şey elədi, Zeytun burada bunu demək istəyirdi. Belə gördüm, yox, başa sarıldı insanlar. Teatra pul vermə anlayışı, psixologiyası mı deyim, yəni hansı fikrimi yaratmır. Məcbur ki. Yəni bunu heç kim yaratmır. Yəni insanlara çatmır ki, mən niyə gedim özümüz xoşluğumla teatra pul verim ki. Yəni biz biraz da buna görə daha çox məsəl fərqli məsələ eləməyə çalışırıq ki, insanlar bilsin, yəni sırf adi teatr olmasın, fərqli teatr olsun ki, insanlar desin ki, hə, buna pul verərəm. Çünki niyə ki bu fikri yaratmır? Bu kimlərin səhvidir, bunu bilmirəm. Bu teatra qarşı olan bu qəribə psixologiyanı kimlər yaradıb, onu da bilmirəm. Çünki dediyimiz kimi biz fərqli işlərdən gəlmişik bu işə. Ona görə bu işin incəliyini hələ yeni başlamışıq araşdırmağa. Hələ ona vaxt ayırmamışıq ki, kim teatra bu günə salıb. Yəni bu fikri, bu ideologiyanı, bu həvəssizliyi, bu sevgisizliyi kim yarada bilmir. Yəni, pul qazana bilməməyimizin əsas səbəbi keçmişdən gəlir ki, niyə ki bu fikri heç kim bu regionda sevdirmir. Amma bir tərəfdən yaxşıdır ki, bir o ilk biz ola bilərik. Yəni, bu cəhətdən bizə xeyirdir deyə bilərəm, amma bu da düzgün fikir deyir ki, kaş indiyənə kimi olardı ki, biz bu çətinliklə çəkmədik. Çox belə qarışıq bir duyğuların, fikirlərin içərisində üzürsən. Belə amma əlavə olaraq öz gəlirlərimiz gəlir. Məsələn, özümüzün gələn gəlirlərinlə nələrsə eləməyə çalışırıq. Zeytunda bildiyimiz kimi əl işləri, əlavə işləri gəliri oradan gəlir. Məsələn, tək əl işləri deyil, ümumi olaraq bütün görürsünüz də işıqdır, nə bilərlər, altından görürsünüzdən çıxır. Rövşən də özlərinin ailəvi işləri var, onunla məşğul olur. Mən də universitetə görə işdən çıxdım. Ailə şirkəti. Hə, ailə şirkəti. Məndə də məsəl üçün alınmırdı universitetdən bağlı. Yəni çox çətin olur da gecələr sinində işlə, gündüz dərsdə gəl, biraz məktəblə də problem olur. Ona görə iş yerimdən çıxdım. İndi hazırki gəlirim nədir? Gündüzlər maska satış edirəm, gecələr sərbəst iş yazıram. Yəni əlavə olaraq da həmin qalan orta vaxt ərzində bu işimizdən məşğul oluruq ki, yəni əlbəttə ki, əsas bu işdir. Bununla məşğul oluruq. Əlavə qalan vaxtlarda maska və gecələr məsələn sərbəst işlər yazmaqla. Yəni bacardığımız qədər mən məsələn hardan gələ bilirsə, bu qutardan başlayıram. İndi hal-hazırda maskadır, korona qutarana qədər özümüz tutaqdan alaraq. Gələr. İncəsənətlə məşğul olduğumuzu deyəndə bizə çox az adam dəstək olur. Amma dəstək olanlar çox ürəklə dəstək olur. Dəstək olmaq istəməyənlər də Çox ürəklə dəstək olur. Çox ürəksiz şəkildə, çox qatı şəkildə qarşımızda olurlar. Yəni çox qatı olurlar da, belə izah edə bilmirəm. İnsanları həvəsdən salacaq qədər qatı olmağı bacarırlar. İlk öncə insanlardan əvvəldə istəyirəm valideynlərim mənim incəsənətə baxdığım gözdən baxsınlar. Yəni hal-hazırda ən çox o yüzdən də, yəni o tərəfindən də mən cəhd göstərirəm ki, mən hansı gözdən görürəmsə, yəni bəlkə də tam olaraq mən gördüyüm gözdən görə bilməzlər, amma ən azından hisslərimi onlara çatdırmağa çalışıram ki, yəni onlar da artıq o baxımdan görsünlər ki, yəni bu belədir də, yəni bunun içindən gələn budursa da bunu eləsin.